Danışır Mahaçkala, akşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdulətipov Rusiya Federasiyasının hökumət sədri Dmitri Medvedevin məktəblərin yeni dərs ilinə hazırlığı məsələləri çərçivəsində apardığı video konfransda iştirak edib. Baş nazirin sözləri ilə ölkə rəhbərliyi təhsilin maksimal əl yetərliyi istiqamətində əlindən gələn edir. Xatırladırıq ki, cari 2015-ci ildə Dağıstanda 1500-dən çox Ümum təhsil müəssisəsi 370 mindən artıq şagird qəbul edəcək. 3 növbəli tədris rejimini də ixtisara salmaq planlaşdırılıb. 2017-ci ilin sonuna dək Respublikada daha 12 məktəb inşa olunmalıdır. Son 2 il gedişində isə Respublikamızda 5150 yerlik 16 yeni məktəb, 7 idman zalı, 5 ərzaq bloku və 2 yataqxana korpusu istismara verilib. Bugünə məhdud imkanlı uşaqlar üçün nəzərdə tutulmuş 5 korreksiya məktəbində əsaslı təmir işləri başa çatdırılıb və bu müəssisələr gərəkli avadanlıqla təmin olunur. Bütövlükdə isə yeni tədris ilinə hazırlıq işləri müvafiq plan çərçivəsində aparılır. Rusiya Federasiyası Radio Televiziya Verilişləri Ötürücüsü Dağıstan Respublika Mərkəzi nəzdində rəqəmli avadanlığın istismarı və təmiri ilə məşğul olacaq mərkəz işə salınıb. Təntənəli açılış mərasimində Respublikanın hökumət sədri Abdüsəməd Həmidov iştirak edib. Respublikanın Əmək və Sosial Tərəqqi Nazirliyi Mətbuat Xidmətinin məlumatına əsasən 50 Dağıstanlıdan ibarət Kənd təsərrüfatçıları dəstəsi üzüm yığımında iştirak məqsədi ilə Sevastopol şəhərinə yola düşüb. Dəstə müvəffəqiyyət Respublika Gənclərinin Məşğuliyyət Təşkilatının munisipal rayon və şəhərlərdəki məşğuliyyət mərkəzləri ilə qarşılıqlı əməkdaşlığı çərçivəsində təşkil edilib. Onun tərkibinə Mahaçqala, Buynaksk, Xasavyurt, Kizilyurt şəhərlərinin, eləcə də Nagay, Sirqaqala, Babayurt rayonlarının gəncləri daxildir. Sevastopol şərabçılıq zavodunun və Zalataya Balka agrofirmasının işçi qüvvəsinə ehtiyacı var. Dəstə üzvləri bu təsərrüfatlarda ay ərzində 20 min rubl maaş əldə edəcək, üzüm yığımında tapşırıqları artıqlaması ilə yerinə yetirənləri isə əlavə mükafatlar gözləyir. Dərbəndin 2000 illiyinə hazırlıq işləri çərçivəsində volontyor dəstələrdə öz iş fəaliyyətini nizamlamaqdadır. Qeyd etmək yerinə düşər ki, müvafiq volontyor korpusunun tərkibi 3000 nəfərdən ibarətdir ki, onlarda orta ümum təhsil məktəblərinin şagirdləri və Respublikanın əksər ali təhsil ocaqlarının tələbələrdir. Layihənin təşkilatçısı isə Respublikanın Gənclər İşləri üzrə Nazirliyidir. Volontyorlar onların üzərinə düşən öhdəlikləri lazımı səviyyədə yerinə yetirmək üçün müxtəlif seminar, treninglərdə iştirak edərək öz bilik və təcrübələrini artırmağa çalışırlar. Pitigorsk Dövlət Lingvistika Universiteti Volontyor Mərkəzinin üzvləri isə onlara müvafiq məşğəllərin təşkilində öz köməyini əsirgəmirlər. Ros Rıbalovstvanın Qərbi Xəzər Ərazi İdarəsindən verilən məlumata əsasən Dağıstanın alabalığı Respublikanın vizit kartıçqası əldə etmək imkanına malikdir. Dağıstanın balıqçılıq sənayesinin inkişafı məqsədlərinə çox sayda nəhəng investorlar vəsait buraxmağa hazırdır. Rusiyaya münasibətdə yürüdülmüş sanksiyalar müvafiq sahənin ölkə daxilində inkişafına sanki təkan vermiş oldu və bu əlaqədə Dağıstanın 100 süni gölü layihəsinin tətbiqi ilə bağlı işlər sürətləndirilir. Artıq Sulaq çayında müvafiq çərçivəli işlər təmin olunmaqdadır. Siz son xəbərlərə qulaq asdınız.